Salam, bugün mən sizlere kışın vazgeçilmez bir turşusu olan kırmızı kələm turşusunun reseptini paylaşıram. Deməli, bu turşu için bize kök, çuğundur, kereviz, kələm, sarımsağ, dəfnə yarpağı. Burada mən təmizləmişəm, deməli tuxumlarından bolqar biberidir, acı biberdir və cəfəridir. Çuğundurun mən qabıqlarını soymuşam, təmizləmişəm. İlk öncə kələmi doğramağa başlayıram. Onu da vurğulayım ki, kələmin çox bərk sortlarını onda turşunuz xırt-xırt və ləzzətli alınacaq. Kələmin yumuşaq sortları belə turşular üçün qətiyyən yaramır. Onda sizin turşunuzdakı kələm sanki bir kağızı, yumuşaq bir kağızı xatırladacaq. Ama belə sortlar çox xırt-xırt olur. Yani kəsəndə də siz görürsünüz ki, mən çətinlik çəkirəm. Çünki çox bərkdir kələm. Kələmi belə hissələrə doğrayıb bir ləyənə yığıram. Siz büyük yaxud da ki xırda hissələrə bölə bilərsiniz. Bu, hər kəsin öz istəyinə bağlıdır. Kələmin hansı formada doğranması. Ve eğer siz benim kanalımı izleyirsiniz ve hala da kanala abone değilsinizsə, kanala abone olmağı ve şerh yazmağı, beğen düğmesini basmağı unutmayın. Bu kanalın geleceği inkişafına təkan verecek. Kələmin bu zoğ hissəsini kəsib atırıq. Onu qətiyyən turşuya vurmayın, çünki turşunuza acılıq verəcək. Kələmləri belə bir lay ləyənə doğrayıb yığıram. Görürsünüz, çox çətinliklə kəsilir bu kələm, çünki çox bərk sort mən seçib almışam. Yəni bu xırdalıqlara, incəliklərə diqqət yetirin. Və bir lay kələmi yığdıqdan sonra onu duzluyuram. Belə duzlayıb yığsanız kələm hər tərəfli tuzlanar və daha ləzzətli alınar. Siz bütün ərzaqları doğrayıb sonra tuzlamağa başlasanız, görürsünüz kələm elə bir ki qat-qatdır. O aralara o tuz çatmayacaq, keçməyəcək və turşunuzda siz hər dəfə əlavə bankanın üstünə tuz əlavə eləməli olacaqsınız. Bunun olmaması üçün bax belə hər layı tuzlamağınızı məsləhət görərdim. Burada mən kərevizi və cəfərini doğrayıram. Çox da xırda doğramayın. Və kələmin üzərinə belə əlavə edirəm. Bolqar biberlerini de belə xırda hissələrə ayırıram. Görürsünüz, belə balaca kvadrat formasında doğruyuram. Çalışın ki, doğradığınız ərzaqların forması kələmə uyğun olsun.
Bu turşunu hazırlamağı sizə tövsiyə edirəm. Çünki qışda yeməklərin yanında çox ləzzətli olur. Yeməyə ayrı bir tad verir. Və bizim ailədə bunu, bu kələm turşusunu, ən çox da qırmızı kələm turşusunu çox xoşlayırlar. Nəvələrim hər dəfə məndən bu turşunu hazırlamağımı istəyirlər. Balaca olsalar da, amma bu qırmızı kələm turşusunu çox xoşlayırlar. Onu da sizə deyim ki, kələm turşusunun nə qədər xeyirli olduğunu yəqin ki, bilirsiniz. Onun tərkibində U vitamini var və o mədə bağırsaq sisteminə çox xeyirlidir. Ona görə bu turşunu siz uşaqlara da verə bilərsiniz. Çünki tərkibində yalnız tərəvəzlərdir və duzdur. Acı biberi də gördüyünüz kimi doğrayıb əlavə elədim kələmin üzərinə. Və kökü belə kətəkəsənlə kəsirəm, daha gözəl görünüşü olması üçün. Siz adi bıçaqla da kəsə bilərsiniz. Amma süfrədə belə daha gözəl görünür. Çox nazik doğramayın kökü, belə orta qalınlıqda olsun. Və çox iri hissələri mən biraz bölürəm yarıya. Xırdaları isə bütöv saxlayıram. Və kələmin üzərinə əlavə edirəm. Siz əgər acı biberi xoşlamırsınızsa turşuda, onu əlavə etməyə də bilərsiniz. Yaxud da ki, miqdarını azalda bilərsiniz. Yox, əgər acılı xoşlayırsınızsa, onda acı biberin miqdarını artıra bilərsiniz. Çoğunduru da eyni kök kimi belə kətəkəsənlə doğrayıram. Çoğunduru da alanda çalışın ki, belə qırmızı rəngli olsun. Bəzən boz rəngdə olur. İçi, yəni diqqət edin, forması daha çox yumru olan çoğundurları seçin. Üzəri qırmızı, hamar, onların içi, bax belə, qırmızı olur. Biraz uzun sof formada və üzəri parıltısız çoğundurlar. İçi biraz boz rəngdə olanlardır. Yəni alanda bu xırdalıqlara diqqət edin. Bir lay belə tərəvəzləri yığdıqdan sonra qat-qat üzərinə yenidən kələm əlavə edirəm. Və videoya düşməyib mən çoğunduru və kökü də duzlamışam. Yəni, hər qatı siz duzlayın. Bir nüansı da sizə qeyd edeyim, əgər siz sirkəli xoşlayırsınızsa turşuları, onda 6%-li üzüm sirkəsi az miqdarda əlavə eləyə bilərsiniz bu turşunun üzərinə.
Gördüyünüz kimi kələmi yığdım və yenə də duzluyuram onu ki, bütün o qatlarına duz hopsun. Çox da bərk əzməyin kələmi, sadəcə qarışdırın ki, duz hər tərəfli kələmə hopsun. Sarımsağı da xırda-xırda doğrayıb, əlavə eləyin kələmin üzərinə. Bir məsələni də sizə qeyd edeyim. Bilirsiniz ki, mən reseptləri verəndə hər xırdalıqları sizə çatdırmağa çalışıram. Bu turşuya mən sarımsağı az miqdarda vururam. Gördüyünüz kimi, bu cür böyük bir ləyənə çox az miqdarda sarımsaq vurdum. Qeyd edeyim ki, kələm sarımsağı o qədər də sevmir. Ona görə kələm turşularına sarımsağı çox az miqdarda sadəcə biraz dad üçün vurum. Bildiyiniz kimi o malakan kələmi ki deyirik, kvaşını kapusta. Gördüyünüz və bildiyiniz kimi o kələmə qətiyyən sarımsaq vurulmur. Orada sadəcə kələmdir, kökdür və duzdur. O resepti də hazırlayıb, yəni kanalda paylaşacağım. Ona görə kanalı izləməklə davam edin. Yəni sözümün canı odur ki, kələm sarımsağı o qədər də sevmir. Ona görə bu reseptdə sarımsağı az vurmağa çalışın. Və kələmin üzərinə yenidən eyni qaydada digər tərəvəzləri də doğrayıb yığıram. Və petruşka ilə kərəvizi yenə də doğrayıb son qat bu kələmin üzərinə əlavə edirəm. Videonu axıra kimi izləməyinizi tövsiyə edirəm, çünki sonda çox maraqlı bir ingredient əlavə eləyəcəm bu turşunun üzərinə və onu nəyə görə elədiyimi də sizə izah eləyəcəm. Mən səsli videolar çəkəndə, yazanda, paylaşanda bəzən səsimə irad bildirirlər. Yəni, bu Allahın verdiyi səsdir. Mən bunu dəyişə bilmərəm. Səssiz videolar çəkmək istədim, amma iş burasındadır ki, onda mən bütün xırdalıqları izah eləyə bilmirəm. Yəni, yazmaq mümkün deyil o xırdalıqları yazı ilə izah eləmək. Ona görə səsli çəkməyə çalışıram. Gördüyünüz kimi, mən yenə də duzladım. Ərzaqları burada bankanın içinə mən dəfnə yarpağı və yumru istiot əlavə eləmişəm. Əslində bu bir gecə qalsa, yaxud bir neçə saat qalsa, öz suyunu bıraxsa daha yaxşıdır. Amma mən çəkiliş elədiyim üçün çox gözləyə bilmirəm. Ona görə ərzaqları bir-birinə qarışdırıram. Və bankaya yığıram.
Görürsüz kələm çox bərk sort olduğuna görə suyunu o qədər də buraxmayıb. Digər kələmlə hazırlayanda bu turşunu siz doğrayana qədər artıq o öz suyunu buraxmış olur və nazik bir kağızı xatırladır. Ona görə bir daha təkrar edirəm, bərk sortdan hazırlamağa çalışın. Bankaya yığdıqca kələmi əlinizlə biraz bastırın ki, kip olsun. Yəni kələm bilirsiniz ki, gəldikcə biraz yatacaq. Yəni öz duzunu aldıqdan sonra bankanın başı biraz boşalacaq. Ona görə kip yığın bankalara və üzərinə ən son lay belə çoğundurdan yığın. Bu ona görədir ki, çoğundurun rəngi axıb aşağı hissələrdəki kələmləri öz qırmızı rənginə boyaya bilsin. Yəni aşağıda da var, ortada da var və üst qatda da bu mütləqdir belə qoyulmağı ki, həm üst qat boyansın, həm alt qatlar. Çıxan suyunu da kələmin üzərinə əlavə edirəm. Və həmin o dediyim sehirli bir ingredient bu noxuddur. Noxudu yumuşam və bankanın üst hissəsinə əlavə edirəm. Soruşsaz ki, bunu niyə eləməliyik? Ən birincisi bu sizin turşunuzu kiflənməyə, o yapışqan kimi olmağa qoymayacaq. İkinci bir xüsusiyyət isə ondan ibarətdir ki, turşunuz 3-4 günə hazır olacaq. Yəni, sanki bir konservant rolunu oynayır. Bu noxud həm tez gəlməyinə yardımcı olur, həm də turşunu çox da belə kiflənib yapışqan kimi olmağına qoymur. Üzərinə məşhur toxumunun o bərk hissələrini, çubuqlarını belə yığdım üstəgəl formasında ki, kələmlər biz üzərinə su əlavə eləyəndə onun içində qalsın, yəni yuxarıya boş hissəyə qalxmasınlar və üzərini suyla axıra qədər balon dolana qədər kələmin üzərinə su əlavə eləyirəm. Çalışın ki, su distillə olmuş, deməli, xlorsuz su olsun. Onda turşumuz daha ləzzətli alınacaq. Baxın, mən suyu da əlavə elədim. Bax, belə bu formada bir turşumuz alındı. Hazırlayın və nuş eləyin. Əgər hazırladısa, xoşunuza gəldi və bəyəndisə, şərhlərdə yazın.